Salam dəyərli izləyicilərimiz. Bugün Nəsimi rayonunda, Nəsimi bazarının yanında 18 mərtəbəli binanın 12-ci mərtəbəsindən padmayak bir mənzil təqdim edəcəm sizə. Videonu çalışacağım qısa tutum, padmayak olduğu üçün sizə ətraflı məlumatlarını verim. Vaxt dirmədən gəlin, mən sizə məlumatın təqdimatına başlayayım. İlk öncə istəyirəm sizə mənzilin baxışını göstərim. Çox super bir baxışı var həddindən artıq. Qabağı açıq. Cənaba baxır, qabaq dənizdir, bulvardır belə deyim. Buradan da görürsünüz binaları yəqin ki. Sol tərəfdə Koroğlu parkıdır. Bir tərəf Koala parkıdır. Bir tərəf çıxır Gənziyə, bir digər tərəf 28 maya düz aşağı düşürsünüz. Bir tərəf isə azadlığa düşürsünüz. Asan xidmət qabaqda arxa tərəfdədir, biraz gedəndən sonra. Ümumiyyətlə yerləşmə binada superdir. Adar Store-un binasıdır, belə deyim, yəqin ki tanıyanlar olar. Mənzilimiz 2 otaqdır, 117 kvadrat, çox geniş bir mənzildir. 2 otaq 117 kvadratdır, 12-ci mərtəbədə yerləşir, 18 mərtəbəli bina. Biz hal-hazırda Padmayak mənzilin zalındayıq. Bura gördüyünüz zaldır, zaldan sol tərəfdə balkondur. Balkon həm də mətbəxtən çıxışı var. İndi onu sizə göstərəcəm. Keçək biraz qaranlıqdır, Padmayak olduğu üçün işıqlar yoxdur. Mən sizə girişdən başlayayım sizə. Və onu da qeyd edeyim ki, proyekt elədi ki, 2-dən 3-ə uğurla düzələ bilir. Girişə mənzildən girdiyi sağ tərəf gördüyünüz kimi sizə göstərdim. Zaldır, mətbəxtdir, yataq otağıdır və sanitar və sanuzel ayrı-ayrıdır. Burası sanitar qovşaqdır, burası isə sanuzeldir. Və mənzilə girəndə bu hissədə çox böyük bir yer qalır. Geniş bir yer qalır. Hətta bax, buradan da göstərim sizə ətrafdan. Bu hissəni 2-dən 3-ə düzəltmədə istədiyiniz kimi proyekt verə bilərsiniz. Yəni 117 kvadrat həddindən artıq böyükdür iki otaqlar üçün, mən sizə deyə bilərəm bunu. Buradan isə keçək mətbəxdir. Mətbəx birbaşa balkona çıxışdır, üzbəyüzdən həm də zaldan çıxışı var. Buradan da eyni panoramadır. Mənzil bir tərəfli günə baxır, cənub istiqamətindədir. Mən sizə bir daha qeyd edirəm. Qabaq tərəf dənizdir, Xəzər dənizi, yəni Bakı bulvarının və bu hissədə yenə Koroğlu parkıdır. Ümumiyyətlə, yerləşməsinə söz ola bilməz, həddindən artıq gözəl bir yerləşməsi var. Mərkəzdir, belə deyək. Hər yerə ən yaxın, belə deyək, yerdə yerləşir. Bu hissə isə yataq otağıdır. Yataq otağında özünün ayrıca balkonu var. Bu da yataq otağında da balkonu göstərim. Eyni istiqamətdə bir daha gördüyünüz kimi. Və sanitar qovşaq və sanuzel də öz yerində. Ayrı-ayrıdır. Yəni, proyekt baxımından çox gözəl proyekti var, bir daha qeyd edirəm və onu demək istəyirəm ki, 2-dən 3-ə, 117 kvadrat 2 otaqdan 3 otağa ideal şəkildə düzəldilə bilər. Hal-hazırda Padmayak 2 otaqdır, bina təhvil verilib yenicə və artıq, belə deyək, mənzil sahiblərin mənzillərini təmir eləməyə başlayıblar. Yəni, hal-hazırda qaz da bu yaxınlarda veriləcək, kupça da bu yaxınlarda veriləcək, çünki artıq, belə deyək, təmir başlanılıb. Belə binada təhvil verilib. Və gördüyünüz kimi bir daha sizə mənzərəni təqdim edeyim və bu mənzərə ilə də məlumatları yekunlaşdıraq, videoda yekunlaşdıraq. Deməli, mənzilimiz Nəsim bazarının yanında, bir tərəf Koroğlu parkı, bir tərəf Koala park, Ador Store binasında yerləşir. 18 mərtəbəli binanın 12-ci mərtəbəsində 117 kvadrat 2 otaq qanun idi. Mənzilin yerləşdiyi bina artıq işlər yekunlaşıb və mənzil sahibləri təmirə başlayıblar. Yəni, təmirə artıq icazə verilib. Bu yaxınlarda qaz veriləcək və kupça veriləcək. Tam, belə deyək, gözəl yerdə yerləşir bina. İki balkonu var. Sanuzel və sanitar qovşaq ayrı-ayrıdır və xol dəhlizdə. Çox geniş bir yer var ki, siz orada 2-dən 3-ə əlavə bir otaq yarada bilərsiniz. Mənzilimizin başlanğız qiyməti, gördüyünüz bu Padmayak mənzilinin başlanğız qiyməti 155 min manatdır, əzizlər. Yəni, super qiymətə verilir, yəni bu cür yerdə, şəhərin bu cür gözəl yerində hər tərəfi park, belə deyək, ticarət obyektləri, 28-ə düb-bələm düz yol gedir, sağa düşürsünüz Gənzikdir, sol tərəfdə, belə deyək, azadlıqdır. Yəni, hər tərəfə yol var buradan, bütün şəhərin bütün istiqamətlərinə. İdeal bir yerləşməsi var bir sözlə, əzizlər. Belə, 155 min manata, 117 kvadrat, qanuni 3 otaq, Padmayak və yaxın zamanda da qaz kupça veriləcək, bina təhvil verilib, mənzillərə artıq təmir olması ilə bağlı icazələr verilib. Belə izləyicilər, çox sağ olun bizi izlədiyinizə görə. Kanala abunə olub videoları bəyənməyi və mənzillər haqqında fikirlərinizi bildirməyi unutmayın. Sağ olun.